Azərbaycan azad olunmuş ərazilərdə yalnız müsəlmanlara deyil, bütün dinlərə məxsus mədəni irsi bərpa edəcək. Bunu İSESCO tərəfindən elan olunan Qadınlar ili çərçivəsində Qadınlar və Qızlar Elmdə Beynəlxalq Günü münasibəti ilə keçirilən tədbirdə birinci vitse-prezident Mehriban Əliyeva deyib. Hazırda dövlət qarşısında azad olunmuş ərazilərin canlandırılması və azərbaycanlı məcburi köçkünlərin doğma yurtlarına təhlükəsiz qayıdışının təmin edilməsi kimi nəhəng vəzifə dayanır. Biz bunun öhdəsindən gələcəyik. Biz dağıdılmış şəhərlər və kəndləri bərpa edəcəyik. Biz orada məktəblər inşa edəcəyik. Biz yalnız müsəlmanlara deyil, bütün dinlərə məxsus mədəni irsi bərpa edəcəyik. Biz işğal zamanı zərər görmüş mədəni irs abidələrinin vəziyyətinin qiymətləndirilməsində İSESCO-nun Azərbaycan hökuməti ilə birgə çalışmağa hazır olduğunu yüksək qiymətləndiririk. Eyni zamanda İSESCO-nun Azərbaycanda regional nümayəndəlik təsis etməsi imkanının nəzərdən keçirilməsinə görə xüsusi minnətdarlığımızı bildiririk. Həmin nümayəndəlik digər sahələrlə yanaşı, qadınlar və qızların elmdə rolunun artırılmasına konkret diqqət yetirməklə elm sahəsində əməkdaşlığımızı gücləndirə bilər.